anasına da, nənəsinə də böyük hörmətim var, bacılarına hörmətim var. Mən onlara söz vermişdim ki, danışmayacağım. Amma burada çox artıq sözlər danışım. Birincisi Pünan, buradan mənim sözüm sənə budur ki, sən mənə artıq söz demək üçün sən ən axırıncı adam olarsan ki, mənə artıq söz deyəsən, bu sənin başın üçün deyil. Bu bir. İkincisi, duyet oxumağa qalanda, o duyet biz Dağıstanda toyda olarkən sənin həmkarın Mikail Gülədinoğlu, biz bir yerdəydik, həmin moment bizə 4 gün orada qaldıq, bilet olmadığı üçün. Tural Sədalı mənə mahnı atdı, mən mahnını oxuyanda zümzümə eləyirdim və bu momentdə Mikail qayıtdı ki, bu mahnı Pünhanın da səsinə düşər, bəlkə bunu duyet oxuyasız, bizim duyet oxumağımız belə yarandı. Bu mahnı da belə getdi. İkincisi, orada deyirsən ki, Ülviyə 3 ildir tanınır. Birincisi, Ülviyə 25 ildir oxuyur. 7-17 müsabiqəsində yəni orada oxumuşam. Sübh şəfəqləri verilişi var idi. O vaxtlar ASTV 1-in yayımladığı verilişlərdə orada oxumuşam. Beynəlxalq Universitetinin adından Türkiyənin ilçə və bütün şəhərlərində folklor ekiblə konsert vermişəm. Mən bunları eləyəndə Pünan, sən rayonda Toyuqçuca dalıca qaçırdın. Yəni bunu mən sənə deyim. Mən bu müsahibəni yenə deyirəm, axıra qədər dinləməmişdim. Mənə elə şeylər atılmışdı ki, yəni güya bəzi sözləri, yəni o pis dedikləri söz. İkincisi, deyirsən ki, biz 24 saat bir yol getdik. Bəli, 24 saat yol getdik. Mən səndən hörmətlik görmədim. İkincisi, açıq-saçıq geyinmə. Mən heç vaxt açıq-saçıq geyinmirəm. Yəni, bu da göz qabağındadır. Sən deyəsən, mənə kimlər nəsə səhv saldın. Yəni, yenə də deyirəm ki, sən çaşıb mənə artıq bir də bir söz deyərsənsə, valla mən tam başqa cür danışaram. Həqiqətən tam başqa cür danışaram. Mənə kimlərsə səhv salmır.